Gözlərindən öpərəm dodaqlarından sənin, şirin sözlər asaram qulaqlarından sənin, saçın oğurlayıb daraqlarından sənin. Saxlayaram cibimdə gizli-gizli qoxlarım, yandıraram gecələr, gəlirsənmi yoxlarım. Əllərindən tutaram, biləyindən öpərəm, saçlarının gül qoxan küləyindən öpərəm, məni müqəddəs bilən ürəyindən öpərəm. Öpərəm ki, biləsən, mən müqəddəs deyiləm. Nə var məndən qaçmağa, mən ki qəfəs deyiləm. Qırmızı kəmtuş şərab badələrə süzülər. Zarafatlar uzanar, ürəyimiz üzülər, barmaqlarım tələsər, düymələrin çözülər. İçimə bir od düşər. Titrəyər ayaqlarım, süd yolunda dincələr qurumuş dodaqlarım. Ürəyimin parası, gözümün bir tikəsi, məni yaman qorxudur dinməmək təhlükəsi, mən özündən razının eqoistin yekəsi. Sən zərifliyi danısı, qadının ötəsisən. Bütün xoş şeylər kimi, sən də mi bitəsisən? İsmət Rüstəmov.